Kanalımıza müraciət edən Sabirabad rayonu Çəkli kənd sakini Rəhilə Əlmuradova bildirir ki, ona məxsus olan 5100 manat pul qızıl ziyniyyəti əşyasını və onlarla mal qoyununu, eləcə də torpaq sahəsini Ümişli rayon Xəlfəli kənd sakini Azər Qafarov etibarından sui-istifadə edərək onlara Bakıda ev verəcəyi adı ilə mənimsəyib. Əməlini həyata keçirmək üçün Azər Qafarov Rəhilə Əlmuradovanı ailəsi ilə birlikdə Bakıxanov qəsəbəsində onlara veriləcək ev adı ilə kirayə mənzilə yerləşdirib. Qonşulardan onların orada kirayə mənzilə yaşamasını xəbərini tutan Rəhilə xanım prokurorluğa Xətai rayonu 36-cı polis bölməsinə müraciət edir. Lakin şikayətdən baxan olmur. Daha sonra ikinci dəfə müraciət edən vətəndaşın şikayətini Sabirabad rayonu polis bölməsinə göndərilir. Lakin bir ildən çoxdur ki, şikayətdən baxan yoxdur. Ətraflı video müraciətdə. Sabirabad rayonunun Çiçəkli kəndinə Əlmuradova Rəhimə Rızaqlı qızı. Mənim təklifim odur ki, mənim malımı, heyvanımı İmişli rayonunun Xərfəli kəndindən Azər Qafarov Pəyyar oğlu Əhmədabaddan, Sabirabadın Əhmədabad kəndindən, Türklər kəndindən Tahirov Hüseyin, o atasının adını bilmirəm. Onlar ikisi gəlib mənim mal heyvanımı aldılar. Deyirlər, sizə Bakıdan ev verəcək. Lakin bizi aldatdılar, apardılar orada Dikmatın binalarına bir dəyə kirayə ev tutub ora yığdılar. Sonra xəbər tutdu ki, biz bunlar bizi 13 gündən sonra xəbər tutub aldadıblar. Polisə müraciət elədik, 36-cı bölməyə verdik ki, oğlan yalvardı mənə buraxdır. Sonra gördüm ki, yox, oğlan gizlənəcək bu şeylə əlaqədar, virusla əlaqədar gəldik bunların evinə, dedilər, atası dedi ki, bu oğlan Dağıstandadır, bu izə keçə bilmir. Qoy keçsin, sizin pulunuzu verəcək, səsləri də var telefonda, hamısını yazmışıq səslərin atasına. Yoldaşıymış, deyim, danışdan. Amma bacısı kimi qələmə verirdi, o, həməsə, o qadın özü, Leyla kimi verirdi, adı Sevdi idi. Atasının da bu işləri var idi, qardaşının da, Qafar adı da Qafardı. O da elə öz adına götürmüşdü həmin evi, kirayə kimi vermişdi bizə. Bənətər oldu siz onu tanıdınız və aldandınız? Bu Sabirabaddan gəlirdik, biz demirəm, biz danışdıq yolda ki, belə bir heyvan satır o. O da alverçi kimi özünü təqdim elədi, mən heyvan alverçisiyəm. Dedim ki, biz heyvan satırıq, dedi, heç kəsə satma, biz qrupunu gəlib götürərik, baha qiymətdən götürəcək. Yəni, səhərsi onlar gəldilər Hüseyinlə bizə, gəldilər mal heyvanı ilə, dedilər, sabah gəlib mal heyvanı götürəcək baha qiymətdən. Yoldaşı da orada işə düzəcək, işləyəcək. Yoldaşımı da binə qədri yolunda bir də Töyğüzcə mağazini var idi, orada Töyq satdı. 3 ay orada qaldı yoldaşım. Oğlan gizləndi, amma ölə bu qaldı orada. Sonra beşləri yığışdırdı, gətirdi yolu. Bir tərəfəm bir adamın, o da qardaşım həyətində yer var idi. Nə qədər məbləğdə heyvanınızı satdı o adam? 51 min manatlıq heyvanımızı, qızılımızı, uşaqlarım qızılı, qırqızılı, öz qırqız qızılımızı, torpağımızı hamısını götürdü. Həyətimizin töyğün cüzəsin, pres bağlalarımı, bağlamamız 450 də pres bağlaması idi. Dedi, sizin pulunuzu verəcəm, bu heyvanı keçirdim bu üzə. Dağıstandadır heyvanım. Bu üzə keçirdən kimi mən sağmal heyvanlar gətirirəm. Bu üzə keçirdən kimi sizin heyvan pulunuzu verərəm. Ya da istəsəz razindən biz ev tikirik, tikinti ilə məşğuluq, sizin evinizi verərik. 13 gündən sonra biz xəbər tutduk ki, qonşudan xəbər tutduk ki, bu bizi aldadıb başqasının evidir. Deyirdi, öz evimdir, biz arxanın olduq, öz evidirsə, verməsə pulun çıxmarıq evdə. Bina evidir, həyat evi? Bina evidir, 6-cı mərtəbədə idi, Dikmatın binalarında. Demək, oğlan 500 manata tutunmuş ay. 2 ay verdi, sonra gizləndi. Biz də bu kirayə verə bilməyəcək, biz işləmirik, eləmirik, biz qalmışıq, çıxdıq evdən, başqa evə yığışdıq. Gəldik başqa ev var idi, balaca bir ev, ora yığışdıq, sonra evi dəyişdi, gördük, qala bilmirik, yaşaya bilmirik, balaca xırdaca dükanı idi. Qaçqınların həyətində idi, həyət evləri, elə həzəslanıb. Sonra oradan da çıxdıq, gəldik başqa evə, kvadrat evlər var, orada ev tutduq, orada qız idim, amma biləncək biz dolana bilmərik. Atam tək işləyə, mən də girəm bir tərəfdə işləyəm, təndirxanaya girdi əvvəl, təndirxanada işlədi. Bütün əmlakımızı itirdiniz? Bütün əmlakımızı, bütün nəyimiz var hamısını apardı. Evimizin də beşini aparıb tökmüşdü türklərin həyətinə, həmin türk o kişinin həyətinə. Burada Sabirabadda? Sabirabadda, Əhmədabadda. Dedim ki, polislərə bizim evimizin əşyalarında həyət evi var, bağ evi var deyəminə alına gətirdi oradan. Ki, mənim ağzımdan çıxmışdı, pulumuz düzəlməsə qızıllarımı sataram. O sandığımı sındırıb, içərdən qızıllarımı götürmüşdü, boyunbağımı. Atamın mənə verdiyi qızıl boyunbağım vardı. Onu da onun içində götürmüşdü, sandığım hər halda da qabaqdan kilitli qalmışdı, arxadan sındırıb təzə qadaqlar vurmuşdu. Xəbər tutdu ki, arxadan sandığı sındırıb, götürüb, biz keçə bilmirdik bu izə. Bakıdan şey qoyuldu, bəruzə keçə bilmədik, qaldı bəruzə.
Ona göre polisə müraciət edirik. Təkrar getdim prokurorluğa, nazirliğe, şikayet elədim prezident aparatına. Bizi zəng elədilər oradan, nazirlikdən. Dediler, o sağlantısını bölmeye, böyle bir adam şikayet olunub, dedi ki, hə olunub. Dedi, baxmamışsınız, dedi, yox, elə bir şey, lor dilində bir daş atdı, bir daş üstü, elə də qalıb olan şikayetinə baxılmıyor. Rədd kimi qalıb. Onası təzədən ona iş açıldı, onası təzədən onu axtarışa verdiler. Həmin oğlanı axtarış qoydular, şeydən çıxmasın. Dələduzluq kimi. 8 ildən ölüb, 9 il, 12 iləcən iş düşsün. Elə bir maddə qoydular orada, prokurorda, respublika prokurorunda. İndi iş nə yerdədir? İş də indi elə gəlib şeydə Sabirabad rayonunda Elvin Həmidovdadır, baş müstəntiqdə hələ də durur. Elə iş 1 ildə orada yatır. İşlə maraqlanan yoxdur. Elvin müəllimdə danışan. Bəli, hə. Elvin müəllim, sizlə danışan Kanal 13-ün əməkdaşı jurnalist Teymur Kərimovdur. Xahişdirəm. Müəllim, deməli sizin əlinizdə hazırda Bakı Xətay 36-cı polis bölməsindən gəlmiş bir iş var, dələduzluqla bağlı, Rəhimə xanımın işi. Onunla bağlı soruşacaqdım. Hazırda o iş nə yerdədir, adam niyə tapılmır, nəyə görə tapıla bilmir bu ölkədə, hara qaçıbdır, necə qaçıbdır? Başlarına axtarış elan oldu barəsində, indi. Yəni axtarış İmişlidə də axtarış, İmişlidə axtarış elan olunub. Yəni orada da işi var, bizdə də işi var. Hə, hər iki polis bölməsində, idarəsində işi var. Bəli, bəli. Yəni İmişlidə axtarış elan olunub, indi bizdə də axtarılır söhbət, amma indi bir rayonda axtarış elan olunubsa, digər rayonda oluna bilməz. Yəni amma hər iki rayon axtarışlara davam edir. İnşallah qısa bir zamanda tapılacaq.